Dördüncüye çatmıştık. Dördüncü de bundan ibaret idi ki gaddu absarahum amma harramallahu aleyhim. Müminler Allah'ın onlara haram elediği şeylere bakmazlar. Allah'ın onlara haram elediği şeylerin karşısında gözlerini yumallar. İmam Sadık aleyhisselam da buyurmuştu ki kim Allah'ın haramıyla özdeşəndə gözlerini yumsa bütün melaiketullah onun için dua ediyorlar ve istiğfar ediyorlar. Ve aynı zamanda yummayanların da, yani o gözünü haramdan çekmeyenlerin de bazı pis akıbetlerini okumuştuk ve hadislerini demişti ki İmam Sadık aleyhisselam buyurur ki eğer harama baksoz sehmun mesmumun min sihamiş şeytan, o haram bir dana zehirli oxa döner ve müminin kalbine sancılar. Sancılandan sonra da o imanı zehirliyer ve insanın əqide ve inancında yavaş yavaş zayıflememe boşluk əmələ gələr. Ama əksi de buydu ki insan ondan yaxşı faydalar da götürə bilər və Allaha daha çox yaxınlaşa bilər. Axırıncı hədis ki oxuduq İmam Həsən əleyhissalamdan idi. İmam buyururdu: "İnne absaral absar ma nafaza fil xeyri məzhabu." Ən yaxşı göz odur ki ancaq yaxşıya baxa və yaxşını görə. "Və asma'al asma ma va'ad təzkir və intafa'a bih." Ən yaxşı qulaq da odur ki yalnız qulaq asmaya, ibret götürə. Qulaqların hamısı eşidir. Bu təbii bir şeydir. Allah qulağı eşitmək üçün bir dənə vasitə yaradıb insanda. Bir dənə üz verib onu. Qulaqların hamısı eşidir. Amma hamısı ibret ala bilmir. Gözlərin hamısı baxır. Amma hər göz görə bilmir. Görən gözlə baxan göz fərqli bir şeydir. Eşidən qulaqla ondan nəticə çıxardıb ibret alan fərqli bir şeydir. Ona görə imam buyururdu ki, ən yaxşı göz odur ki, yaxşıya baxsın. Ən yaxşı qulaq da odur ki, yaxşını eşitsin və ondan faydalansın. Yəni, ibret götürsün. Ondan sonra imam Sadık aleyhisselam buyururdu, o haramın qarşısında bərk diyananlara və özünü orada qoruyanlara kullu aynin bakiyetun yevmel qiyame. İmam Sadık ağa buyurur ki qiyamətin günündə bütün gözlər ağlayacaq. İlla səlasətə əyunin, üç gözdən başqa. Yəni üç gözə sahib olan, üç cür gözə sahib olan insanların gözləri ağlamayacaq qiyamətdə. Bilirsiniz də qiyamətin ağlamağı da buradakı ağlamaqdan fərqli bir şey olar. Qiyamətin o çətinliyi buranın çətinliyi ilə ölçülən bir məsələ deyil. O ağlamaq da sözsüz ki o çətinliyin qabağında buranın ağlamağından fərqli olacaq. Çünki burada heç kim o çətinliyi görməyib ki o cürdə ağlasın. Burada heç kim o boyda çətinliyi görməyib ki o formada da ağlamış olsun. Desin ki mən bilirəm qiyamətdə necə ağlayacaqlar. O dəhşəti ancaq orada görmək olacaq və onun müqabilində insanlar ağlayacaqlar. İmam əleyhissalam, İmam Sadık ağa buyurur ki bütün gözlər qiyamət günü ağlayacaq. Bu üç gözün sahibindən başqa bu üç cür xüsusiyyəti gözündə aşlayan insanlar gözlərini qiyamətdə amanda saxlaya biləcəklər. Birinci aynun qaddat əmmə harimillah. Həmən Əmir Əl-Müminin əleyhissalamın dediyi bənddir birincisi. Buyurur ki birinci göz o gözdür ki gözünü Allah'ın haramlarından bağlayıb bu dünyada. Qiyamətin günündə Allah o gözü ağladmayacaq. O göz çox sevincdə olacaq. İkinci və aynun səhərat fi taatillah. İkinci göz o gözdür ki Allah'ın itaətində gecəni səhər eləyər. Allah'ın itaətində gecəni səhər eləyər. Yəni gecə Allah'la xüsusi bir əlaqəsi və razı niyazı olar. Üçüncü göz və aynun bəkət fi cavfilləyl min xəşyətillah.
Üçüncü göz de o gözdür ki, gecenin içinde, gecenin kalbinde, yani gecenin tam ortasında Allah korkusundan ağlaya. O gözler kıyamette ağlamayacaklar. Xüsusilə o gecenin xüsusi vaxtlarında bizim bir ustad var idi, Allah salamat eləsin. Buyururdu ki, geceni böyük alimlerimiz, ariflerimiz üç yere bölüblər. Deyirlər gecenin, yani üç yere hansı hissəni bölüblər? Gece yarıdan süb əzanına qədər olan hissəni bölüblər üç yere. Gece yarıdan sübhə qədər birinci hissə deyirdi, pastı dəmirə bənziyər. Yəni, heç bir dəyəri yoxdur. İkinci hissə gümüşə bənziyər. Yəni, artıq yavaş yavaş gecə başlayır dəyərə minməyə. Üçüncü hissə ki, sübh namazına ən yaxın vaxtı ki, və hədislərdə də təkid bunadır ki, gecə namazı sübh namazına nə qədər yaxın olsa dəyərli və fəzilətlidir, oranı qızıla bənzədiblər. Yəni gecənin ən dəyərli vaxtı sübhə yaxın olan vaxtı. Düzdür, bəzən biz bunun əksindən istifadə edirik. Məsələn, gecənin əvvəl vaxtı ayıq qalır insan, sonra əsas gümüş qızıl vaxtları əldən verir, sübhdən də yarım saat sonra durur, sübhün qılır, yatır. Əksinə məsələn olsa daha yaxşıdır. İnsan əvvəl vaxtda yatağa ki, sübhdən yarım saat qabağda dursa bəsidir. Hətta 15 dəqiqə qabaq dursa da ki, o ən fəzilətli vaxtı insan çalışır ondan istifadə edə. Ən dəyərli vaxt ki, hətta bəziləri deyirlər ki, gecə namazının ən üstün forması odur ki, deyəsən, Əssəlamu aleykum və rəhmətullahi və bərəkatu vitrin salamında Allahu Əkbər azam verilər. Yəni, sübhən nə qədər yaxınlaşsa, gecə namazının dəyəri qalxır. Niyə? O vaxtın hesabına. Elə sən saat 1-də də qılsan 11 rəkat qılacaqsan, 4-ün yarısında da qılsan 11 rəkat qılacaqsan. Məsələ budur. Onu fərqləndirən o vaxtdır. O vaxt ki var, xüsusi vaxt. Orada Allahın rəhməti çox təcəlli edir. O ayə var ha. Allah buyurur ki, mənim xüsusi günlərim var. Quranda onlara əyyamullah deyir. Allah günləri. Sual çıxır. Məgər bu 365 günün hamısı Allahın deyilmi? Məlum məsələ Allahındır. Amma Allahın 365 günlük il ərzində olan günlərin hamısında rəhməti bəndələrə qarşı eyni səviyyədə təcəlli eləmir. Necə ki, zamanənin günləri də bu cür olublar. Eyni anda təcəlli, eyni formada təcəlli, bütün zamanlarda bir formalı, bu mümkün deyil. Məsələn, bir dənə tarix tapın, İmam Hüseyn əleyhissalamın mövlud gecəsinə oxşasın ki, cəhənnəmin ateşi diyansın. Yoxdur da, bu mənası budur. Orada xüsusi təcəlli eləyib Allahın rəhməti. Bu vaxt da budur ki, gecənin ən axır vaxtında Allahın rəhmətinin xüsusi təcəlli eləyən vaxtıdır. Ona görə deyirlər ki, o xüsusi vaxtdan istifadə eləmək daha önəmlidir. İmam Sadiq ağa da buyurur ki, üç göz ağlamayacaq. Allahın haramından gözünü çəkənlər, gecə səhərə qədər Allaha ibadət eləyənlərin gözləri, baxın, hətta mümkündür də biri gecə ağlaya bilməyə. İmam ona görə də qeydin vurur. İkisi də eyni xəttin üstündədirlər. Gecə səhərəcən ibadət eləyən, amma üçüncü qismi də çıxardıb oradan, üçüncü bölümü də çıxardıb. Deyir, bir də gecə ağlayanlar. Yəni, mümkündür biri gecə ayıq qala, amma ağlaya da bilməyə. Bu bir qismdir, bunun öz fəziləti var. Bir də budur ki, yox, elə gecə ayıq qala, həm də ağlaya. İmam buyurur ki, bu üç göz Allahın qiyamət günündə o səhnə ki, bütün yaradılışını ora çəkib götürəcək və çox dəhşətli bir səhnə yaradacaq orada, o günündə Allahın əzabından, o dəhşətdən və vəhşətdən amanda və uzaqda olacaqlar. Odur ki, bəs gözü qorumağın insana həm dünya, həm ahirət savabı var. Həm dünya üçün insan gərək bunu eləsin. Ahirətini bildik. İmam buyurur ki, qiyamət günündə kəf eləyəcək.
edeceksen. Dünya için peygamber buyurur ki namusu olan başkasının namusuna sataşmaz. Öz namusunun qədrini bilən kiminsə namusuna əyri baxmaz. Bir nəfər öz namusuna dəyər verirsə, öz ailəsinə dəyər verirsə, onda başqasının ailəsinə də dəyər vermək məcburiyyətindədir. Gərək dəyər versin və öz ailəsi kimi də onu qiymətləndirsin. Əksində isə mütləq budur ki, insan üçün bəzi mənfi nəticələr olur. İmam Rıza əleyhissalatu vəssalam buyurur ki, qadınlara baxmaq istər ailəli xanım olsun, istər subay xanım olsun, mütləq formada haramdır. Da mən ilə hədisin tərcüməsini deyirəm. Qadınlara baxmaq istər ailəli olsun, istər ailəsiz olsun, naməhrəmdirsə, onlar haramdırlar. Və əgər bir insan buna davam eləsə, tövbə eləməsə, hansısa fəsaddar gəlib bundan çıxacaq. Yəni, bu günahı ki, məlum əksəriyyət eləyib eləməyənlərin əli çoxdur, ayağından öpürəm. Amma yolu da budur ki, insan gərək tövbə eləsin də. Bir çox insanlar bir zaman var, deyir ki, namaz da qılmırdılar. Bunun mənası budur ki, daha elə bunlarla bütün əlaqəni kəsik. Bugün də ən yaxşı namaz qılandır. Allahın inayətidir də. Məsələ budur, əgər olubsa bura qədər, gərək insan bundan sonra ki, olub da, bundan sonra Allahla bir dənə əhd peyman bağlaya və tövbə edə ki, Allah daha mən bir də bu haramlardan eləməyəcəyəm sonra o gün ki, gəlib gözlər ağlayacaq, mənim də gözlərim orada ağlar qalsın. Ona görə də bizim öhdəmizə düşən məsələlərdən biri də bundan ibarətdir ki, çalışaq öz ətrafımızda olanlara, xüsusilə xanımların geyim məsələsinə əlimiz çatan qədər, gücümüz yetən qədər müdaxilə eləyik, yaxşı mənada. Yəni bir qardaş kimi, bir qohum kimi, bir dost kimi, yəni o insanın yaxınlarına, ailə başçısına mümkündür. Bir çox müsəlmanlar var ki, müəyyən vacibatları bilmirlər. O kişini başa salasan ki, əmi, dayı, qardaş, bax, məsələn, İslamın belə bir hökmü var, belə bir tələbi var. Yaxşı olar səndə bunu xanımların üstündə, ən azından o ailə üzvlərinin üstündə tətbiq ediyəsən ki, bundan digər fəsadlar da doğub əmələ gəlməsin. Allahın verək öz Allahlığına xatir bizi ailələrimizlə bir yerdə Həzrət Zəhranın ismətinə xatir sabit qədəm bəndələrimdən eləsin.